Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız politoloq Elxan Şahinoğludur. Biz onunla Amerika Birləşmiş Ştatlarında prezident seçkisindən və yeni prezidentdən gözləntilərdən danışacağıq. Xoş gəlmisiniz Elxan bəy. Sağ olun Rəyhan xanım. Əvvəlcə soruşaq ki, nə səbəbdən Amerika Birləşmiş Ştatlarında seçkinin nəticələri əksəriyyət üçün gözlənilməz oldu? Bilirsiniz, bu sualı siz mənə harcısa 20 gün öncə versəniz, mən də çoxlar kimi deyərdim ki, Hillary Clinton'ın seçilmək şansı daha çoxdur. Çünki fərq böyükdür. Onunla əsas rəqibi Donald Trump arasında çox böyük fərq var idi. Amma son həftələrdə artıq bu fərq xeyli azaldı. Mənə də bu barədə sual verəndə mən də deyirdim ki, yəni Clinton'ın şansı var, amma sürpriz də ola bilər. Çünki aralarındakı fərq azalır. Üstə gəldə Federal Təhlükəsizlik Bürosu müəyyən məlumatlar ortaya atmışdı ki, Hillary Clinton'ın gizli yazışmaları var, bu yazışmalar faş olub. Bu da Trump'ın xeyrinə işləyir. Başqa amillər də var idi Trump'ın xeyrinə işləyən. Bilirsiniz, Hillary Clinton dövlət katibi vəzifəsində çalışıb və bu vəzifədə çox böyük uğursuzluqlara düçar olub. Yaxın şərq siyasəti, digər istiqamət, Rusiya ilə münasibətlər. Məsələn, Rusiyaya səfər etmişdi, vaxtilə ki, Rusiya ilə münasibətləri normallaşdıracaq Barack Obama administrasiyası alınmadı. Yaxın şərqdə çox böyük faciələr baş verdi. Məsəl üçün, məhz Barack Obamanın prezidentliyi və Hillary Clintonın dövlət katibliyi dönəmində Daesh terrorçu qruplaşması meydana gəldi. Suriyada müharibə başladı. Liviyadakı indiki vəziyyətdə də Hillary Clintonın günahı var. Niyə? Çünki bilirsiniz, Muammar Qaddafi hamı diktator kimi qəbul etsə, hər halda Şimali Afrikanın inkişaf etmiş ölkələrindən biridir, ərazi bütövlüyünü təmin edirdi. Bundan heç biri olmadı, yəni ora müdaxilədən sonra. Əksinə, indi terror yuvasına dönüşüb. Digər tərəfdən Trumpın xeyrinə nə işləyirdi? Trump düşündüyünü deyirdi. Bu, profesional peşəkar siyasətçidir. 17 ay öncə siyasətə qatılmış bir adam düşündüyünü deyir. Düzdür, dediyi çox fikirlər, populist fikirlərdir, amma düşündüyünü deyir. Siyasətçi kimi bir şey düşünüb, fərqli bir söz demirdi. Bu da seçicilərin xoşuna yaradı. Və sonra bütün bunların külliyyatı Trumpa müsbət təsiri oldu və o da seçkilərdə belə qələbə çaldı. Həm də onun qələbəsini təmin edən bir başqa amil də Orta Amerikalı ailənin ona səs verməsi oldu. Çünki böyük ştatlarda belə bir fikir var idi ki, səslərin əsas hissəsini Clinton qazanacaq. Bəli, müəyyən ştatlarda səsləri qazandı, amma seçkilərə pasiv yanaşan o Orta Amerikalı ailə bu dəfə seçkilərə fəal qatıldı və çoxları da Trumpa səs verdi. Amerikada seçkilərindən dərhal sonra aksiyalar başlayıb. Nə səbəbdən demokratik bir seçkinin nəticələrinə etiraz var? Bilirsiniz, Donald Trumpın prezident seçilməsi çoxları üçün şok effekti yaratdı. Heç kim gözləmirdi, çoxları gözləmirdi. Çünki o qədər populist vəd verdi. Məsəl üçün deyir ki, Meksika ilə sərhəddə divar tikəcəm, müsülmanları ölkəyə buraxmayacam, Putinlə dostlaşacam. Bunlar çox populist fikirlərdir. Reallaşması da çox problematikdir. Ona görə insanlarda şok effekti yaratdı onun prezident seçilməsi və indi insanların kütləvi şəkildə küçə və meydanları doldurması ona həm də bir mesajdır. Yəni, mesaj ondan ibarət. Əgər o populist şuarlarının vədlərini yerinə yetirməyə başlasa, Amerika qarışacaq. Hətta mümkündür ki, ona qarşı müəyyən bir dövrdə impeachment də ortaya atılsın. Niyə? Çünki bu populist vədlərini yerinə yetirməsi Amerika üçün çox ciddi problemlər yarada bilər. Düzdür, indi Konqresə seçkilərdə nümayəndələr palatası ilə Senat da Respublikaçılar Partiyasının nəzarətinə keçib, yəni Donald Trumpın partiyası. Amma məsələ orasındadır ki, bəzən səs vermələrdə, Konqresdəki səs vermələrdə Respublikaçılar, demokratlar eyni mövqədən də bəzən çıxış edə bilər. Yəni, Donald Trump populist vədlərini yerinə yetirməyə başlasa, ona qarşı çox ciddi bir müxalifət formalaşacaqsa, indi küçələrə yığışmaları da onun görünürsə. Amma mən hesab etmirəm ki, Donald Trump verdiyi vəddən hamısını yerinə yetirəcək. Sizə bir misal deyək. Bax, seçkidən öncə belə sağa-sola müxtəlif vədlər verdi, gülüb danışırdı. Amma Barack Obama ilə görüşəndən sonra bir qədər artıq üzünün siması da dəyişdi. Artıq özünü dövlət başçısı kimi hiss etməyə başladı və artıq ciddi mesajlar verməyə başladı. Ona görə düşünürəm ki, Ağ evə gələnlərdən sonra fərqli siyasət yürüdəcək. Bir başqa misal deyim isə, məsələn, Barack Obama da prezident seçkisindən öncə o da müəyyən vədlər verilmiş. Məsələn, deyirdi ki, erməni lobbisinə vəd vermişdi ki, prezident olandan sonra dırnağa soyqırımı tanıyacam. Və yaxud prezident olandan sonra gəlib Guantanamo həbsxanasını bağlayacam. Erməni soyqırımını dırnağa soyqırımı tanıdı mı? Xeyr. Niyə? Çünki Amerika Milli və Təhlükəsi maraqları Türkiyə ilə tərəfdaşlığı diktə edir. Və yaxud Guantanamo həbsxanasını qapata bildi mi? Yox. Bunun da müəyyən şərtləri var. Yəni, prezident Amerikada bəli, ciddi figurda və əsas figurda deyil.
Amerika'da Pentagon var, Dövlət Departamenti var, müşavirlər var, yüzlərlə beyin mərkəzi var, hesabatlar hazırlayır. Yəni prezident onların qərarları ilə hesablaşmalıdır. Bir başqa misal. Barack Obama özündən olsaydı, bəlkə də Amerikan Liviyaya müdaxilə etməsinə razı olmaz. Bunu özü də deyib. Amma ona buna məcbur etdilər. Siyasi sistem məcbur etdi. Eləcə də Donald Trump prezident olandan sonra siyasi sistem, oturuşmuş siyasi sistem ona nəyə diktə edəcəksə, həmin addımları da atacaq. Prezident seçimindən sonra Kaliforniya ştatı ayrılması barədə referendum keçirmək istəyir. Bundan bağlı kampaniyaya başlayıblar. Sizcə real olacaqmı? İnanmıram, bu da Trump əslində mesajdır ki, yəni sən özünü dövlət adamı kimi aparmasan Ağ evdə, bax sənə qarşı bu addımları ata bilərik. Yəni özünü yığışdır kobud desək. Həm də Kaliforniya demokratlarının belə deyək ştatıdır. Hər zaman Kaliforniya demokratlarının namizədinə səs verir. Kaliforniyadan 55 nəfər seçilib ki, onlar seçkidə daha sonra demokratların prezidentlərinə səs verir, nümayəndələrinə səs verir. Ona görə Kaliforniya demokratların bir məskəni olduğuna görə Trumpa qarşı bu cür müxalif mövqeydən çıxış edilir. Amma məsələn, Texas fərqlidir. Texas ştatı hər zaman respublikacı namizədlərə dəstək verir. Yəni, orada ştatlar arasında bu fərq var. Amma mən inanmıram ki, Kaliforniya indi separatizmə başvuraraq desin ki, biz Amerikadan ayrılır. Onsa orada ştatların çox böyük nüfuza sahiblər, çox böyük səlahiyyətləri var. İstədikləri qərarları keçirə bilərlər. Bir ştatda ölüm cəzası var, o birində yoxdur. Ya bu bir ştatda narkotikdən istifadə etmək olar, o birisində olmaz. Onsuz da bu ştatların çox böyük səlahiyyətləri var və düşünmürəm ki, Trump prezident seçiləndən sonra Ağ evdə oturandan sonra ona qarşı belə separatçı hərəkətlər olsun. Amma bu bir mesajdır ki, dövlət başçısı kimi dövlətin maraqlarından çıxış etməz. Məsələn, Putinlə deyir dostlaşacağam. Putinlə necə dostlaşmaq olar indiki zamanı? Putin Ukraynanın ərazisini işğal edib, Kırım işğal altındadır. Donbas separatçılarına dəstək verib. Yəni, bunları göz ardı mı edib Trump Putinlə dostlaşacaq? Onda Amerikanın maraqlarını arxa plana atacaq. Ona görə düşünmürəm ki, belə asanlıqla Moskvaya gedib Putinlə dostlaşmaq mümkün olsun. Düzdür, müəyyən münasibətlər sistemi qurula bilər. Mən məsəl üçün düşünürəm ki, Trumpın addımı nə ola bilər? Məsələn, Trump deyir ki, IŞİD-ə qarşı savaşmaqla, ancaq onu bombardman etmək lazımdır və bu gün də bir açıqlama verir ki, ümumiyyətlə, Əsədlə biz savaşmamalıyıq. Burada o haqlıdır. Və düşünürəm ki, Trump beynəlxalq koalisiyanın yaradılmasına yaşıl işıq yandırdı. Çünki Barack Obamanın dövründə IŞİD-ə qarşı beynəlxalq koalisiya yaradılmadı. Rusiya bunu istəyirdi, Amerika buna getmədi. Rusiya özü savaşır, Türkiyə ayrı savaşır, Amerika Səudiyyə Ərəbistan birgə savaşır. Amma Trump bəlkə də buna yaşıl işıq yandırdı ki, beynəlxalq koalisiyada Amerika, Rusiya, Türkiyə, Səudiyyə Ərəbistan olsun. Bu da mən düşünürəm ki, hamının xeyrinə olacaq. Miqrantlarla bağlı təhlükə realdır mı? Miqrantlarla bağlı açıqlamalı olur Donald Trumpın? Bizsiz, Trumpın prezident olandan sonra siyasətini iki hissəyə bölmək lazımdır. Bir daxili siyasət, bir də xarici siyasət. Daxili siyasətdə mümkündür ki, müəyyən uğurlar qazansın. Çünki iş adamı da iki dəfə də müflis olub, amma yenidən deməli, kapital toplaya bilib. Müəyyən iqtisadi islahatlar aparsın. Miqrantlarla bağlı da müəyyən sərt qanunlar qəbul etsin. Çünki Amerikanlar da bunu istəyirlər. Amma xarici siyasətdə çox ciddi problemlər özləşir. Çünki xarici siyasətdə təcrübəli deyil bu adam. Bəlkə də hansısa bir dövləti desən, xəritədə də göstərə bilməz. Heç bir səfərlərə də olmayıb xarici dövlətlərə. Ona güclü komanda lazım. Yəni, güclü dövlət katibinə ehtiyacı var. Əgər onun güclü dövlət katibi olarsa, xarici siyasət məsələn o məsul olacaq. O müəyyən məsləhətlərlə Trumpın kabinetinə daxil olub ona bu məsləhətlərini təqdim edəcək. Dövlət katibindən çox şey asılıdır və mən düşünürəm ki, güclü bir dövlət katibi seçimində o hansısa bir respublikacı namizədə üstünlük verər və çox da ciddi korrektə edə bilməyəcək Amerikan xarici siyasət. Daxildə isə miqrantlarla bağlı da, yəni məsələn nə deyirdi, məsələn yenə də həmin şuara qayıtsaq, Meksika ilə aramızda divar tikəcəm. Və deyir ki, bunu Meksika büdcəsi hesabına tikiləcək bu divar. Birinci, Meksika hökuməti belə bir divar tikmək fikrində deyil. Heç büdcədən pul da ayrılmayacaq. Əgər Meksika ilə bu arasındakı bu problemi həll etmək istəsə, Meksika ilə mümkündür ki, hökumətinə müəyyən danışıqlar aparsın. Onsuz da indi Amerikaya gedib siyasi status almaq, qaçqın status almaq çox çətindir. İndinin özündə də. Yəni, bundan daha kəskin addımlar ata bilməyəcək Trump. Müəyyən ölkələrdən gələn axının qarşısını alacaq. Amma tutaq ki, necə deyə bilər ki, məsələn, deyirdi, amma bunu necə həyata keçirə bilər, müsulmanları ölkəyə qoymayacaq. Hava limanında xüsusi adamlar soruşacaqlar ki, sən müsulmansan, sən xristiyan. Kimin ki, hüququ, haqqı var, Amerikaya gəlib müəyyən status ala biləcək, işləyə biləcək.
Sadəcə Trump o məsələdə haqlıdır ki, bəziləri Amerikaya gəlib işləmək istəmir, ancaq sosial müavinətlərlə dolanmaq istəyirlər. Bu da Amerika əhalisinə qıcıq oyadır ki, niyə bu adamlar bizim hesabımıza dolanmadı? Bu sualı Avropada da verirlər. Ona görə bu istiqamətdə bəli, müəyyən sərt addımlar ata bilər. Ümumiyyətlə, Donald Trumpın seçilməsindən sonra ABŞ-ın regional siyasətində ənənəvi siyasətinə hansı dəyişiklik gözləyirsinizmi? Yenə deyirəm, IŞİD-lə mübarizədə beynəlxalq koalisiyanın yaradılmasını gözləyirəm. Türkiyə ilə münasibətdə də bir yenilik gözləyirəm. Fikir verin, Barack Obama prezident seçiləndən sonra Türkiyə ilk müsülman ölkəsi oldu ki, ora ziyarət etdi. Ondan sonra belə fikirlər dolaşırdı ki, Barack Obama Türkiyə ilə sıx əlaqələr quracaq. İndi bunu biz deyə bilirikmi? Amerika ilə Türkiyə arasında çox gərgin münasibətlər var Barack Obama'nın dövründə. Niyə? İki məsələdə Türkiyənin ziddinə getdi. Bir, Suriyadakı silahlı kütlərə dəstək verir, silah verir, o silahlar PKK-ya çatır və PKK o silahlarla Türkiyə ərazisində terror törədir. İki, terrora cəhd edən bir şəxsi Türkiyəyə ekstradisiya etmir. Mən düşünürəm ki, əgər Trump prezident seçiləndən sonra bu iki addımı atsa, yəni silahlı kütlərə dəstəkdən vaz keçsə və Gülənin ekstradisiyası istiqamətində hansısa bir müsbət addım atsa, Türkiyə ilə çox isti münasibətlər quracaq. Sizcə ABŞ Güləni verə bilərmi Türkiyəyə? Maraqlı bir informasiya da daxil olub ki, artıq Trump Türkiyənin Cumhurbaşqanı Rəcəb Tayyib Ərdoğanı yanvar ayında Amerikaya dəvət edib. Bunun and içmə mərasimi Trumpın yanvarın 20-sindədir. Təsəvvür edin, 10 gün içində and içmədən sonra ilk olaraq Ərdoğanı qəbul edəcək. Mən düşünürəm ki, bu sıradan bir qəbul deyil. Düşünürəm ki, Türkiyə ilə yaxınlaşmaq istəyir və Ərdoğan da həssas mövzularına Trump yəqin ki, bilir və yaxud müşavirləri ona çatdırıblar. Həm silahlı kürdlərə dəstək məsələsində, həm də Gülənin Türkiyə ekstradisiya məsələsində məncə Trump addım ata bilər. Bu addımları atarsa Türkiyəni Amerika yenidən qazanacaq. Sizcə bunu əvvəlcədən Türkiyə hökuməti hiss eləyirmi? Çünki Türkiyə hökuməti Trumpın seçilməsinə məmnunluğunu gizlətmir. Gözlədiyini ala biləcəkmi Türkiyə? Elə bunun özü də ondan xəbər verir ki, Trumpla Ankara arasında çox ciddi münasibətlər qurula bilər. Necə ki, Putinin böyük ümidləri var Trumpın prezident seçimi və düşünür ki, Amerikanın siyasəti dəyişəcək, amma bu çətindir. O düşünür ki, mən Krımı işğal etmişəm, Trump bunu bağışlayacaq mənə. Və bəli, yəni Trump seçki qabağı çıxışlarını belə bir fikirlər söyləmişdi ki, məsələn, bir jurnalist sual verir ki, Krımı Rusiya ərazisi kimi tanıyacaqsınızmı? Dedim, ona sonra baxar. Bu, Putinin istəklərinə uyğun bir cavabdır. Eləcə də Ərdoğan böyük gözləntiləri var Trumpda. Düzdür, bu gözləntilərin heç namısı yerinə yetirilməyəcək. Amma hər halda Trump Barack Obama'dan məncə fərqli olacaq. Niyə insanlar Clinton'ı seçmədilər prezident? Çünki düşündülər ki, Clinton Barack Obama'nın davamıdır. Yəni, bir 4 ildə bu siyasətin davamını istəmədi sıravi Amerikalılar. Yenilik istədilər. Düz populist bir insanı seçdilər, amma yenilik istədilər. Həm də yenə də təkrar edirəm, inandırıcı çıxışları oldu Trumpın, düşündüyünü dedi, öz pulunu xərclədi seçkin kampaniyasına. Clintonlar fond yaratmış, o fondda belə təkobud, dilənci kimi pul yığırdılar, Qatardan, Səudiyyə Ərəbistanından, böyük də pullar yığırdı. Amma Trump öz pulunu xərcləyirdi, öz seçki kampaniyasına. Bu da insanların gözündə onu ucaqdı. Ona görə düşünürəm ki, Trumpın xarici siyasəti, Türkiyə və Rusiya yönəlik siyasəti, hər halda Obama siyasətindən biraz bir qədər fərqlənəcək, amma 180 dərəcə dəyişikliyi də gözləmək məncə əbəsdir. Amma Trump seçki kampaniyası dövründə Rusiya barədə dediklərinin əksini söylədi seçiləndən sonra. Bildirdi ki, Rusiyaya qarşı sanksiyalar sərtləşdiriləcək. Bu necə olacaq? Bilirsiniz, biz yaxın 20 yanvar and içmə mərasimindən sonra ilk 3 ayda biz Trumpın addımlarını artıq müşahidə edərək müəyyən analizlər apara biləcək. İndi analiz aparmaq çox çətindir. Gah belə deyir, gah elə deyir. Siz demiş, seçkidən öncə deyir ki, Putinlə dostlaşacağım, deyir, həmin Rusiyaya qarşı sanksiyaları sərtləşdirəcəm. Ukrayna ilə bağlı müxtəlif. Məsələn, deyirdi ki, NATO-nun pulunu mən verməyəcəm. Bəli, NATO-nun, elə NATO-nun bağlı vəziyyət olacaq. NATO-nun büdcəsini 80%-ni Amerika verir. Amerika vergi ödəyəcək. Oradan harda saxlıdır ki, niyə bu yük bizim üzərimizdə olmalıdır? Amma düşünmürəm ki, yəni NATO-nun dağılmasına hər bu və ya digər şəkildə Trump start verə bilər. İndi Rusiya ilə bağlı da prezident seçiləndən sonra qarşısına hesabatlar qoyulacaq, kəşfiyyat məlumatları qoyulacaq, o real vəziyyəti görəcək ki, Rusiya istiqamətində geri addım atmaq düzgün deyil. Ona görə ola bilsin, seçki qabağı verdiyi vədlərdən geri çəkilsin Rusiya ilə bağlı. Amma yenə də təkrar edirəm, Rusiya ilə bir məsələdə uzlaşa bilərlər, terrora qarşı mübarizə. Çünki indi Amerika ilə Rusiya terrora qarşı birgə mübarizə aparmırlar. Bu məsələdə ikisi bir araya gələ bilərlər, həm də onu nəzərə almaq lazım ki, Trump artıq deyib ki, Əsədə qarşı savaşmayacaq. Bunun özü Putin üçün böyük bir jestdir.
Bəs İranla vəziyyət necə olacaq? Çünki o nüvə anlaşmasının şübhə altına alıb. Nəyə ki şübhə altına alıb? Deyib ki, həmin anlaşmağı cırıb zibil yeşiyinə atacaq. İnanmıram ki, yəni həmin anlaşmağı asanlıqla cırıb və zibil yeşiyinə atmaq mümkündür. Çünki elə olarsa İran yenidən deyəcək ki, onda mən də nüvə çalışmalarını durduğum yerdən davam edirəm. Bu həm Amerika üçün, həm region üçün, həm dünya üçün böyük təhlükə olar. Müəyyən sərtləşmələr ola bilər. Sanksiyaların biraz sərtləşdirilməsi ki, insan haqları, demokratiya məsələləri ilə bağlı İran, amma həmin anlaşmanı arxa plana arxivə ata bilməyəcək. Çünki Amerika öhdəliyi götürüb, istənilən prezident o öhdəliyi yerinə yetirmək məcburiyyətindədir. Son olaraq soruşum ki, ABŞ-ın Dağlıq Qarabağla bağlı hər hansı bir müsbət addım atacağını, yəni bir canlanma olacağını bu prosesdə gözləyirsiniz? Təşəkkür edirəm. Son zamanlar bu da bu sual Azərbaycan cəmiyyətini çox ciddi narahat edir. Trump-ın Amerika-Azərbaycan siyasəti necə olacaq? Çox ciddi fərqlərin olacağını gözləmirəm. Çox təəssüf ki, Barack Obama'nın dövründə ki, Amerika Minsk qrupunun üç həmsədrindən biri idi, Dağlıq Qarabağ istiqamətində heç bir ciddi addım atmadılar. Barack Obama bir dəfə Dağlıq Qarabağ kəlməsini də dilinə gətirmədi. Amerikada heç bir görüş həyata keçirilmədi prezidentlərin və ya xarici işlər nazirlərinin yüksək səviyyədə. Trump-ın da Dağlıq Qarabağ münaqişə hələ ciddi maraq göstərəcəyinə inanır. Amma nə ola bilər? Amerika Azərbaycan enerji resurslarının Avropa bazarına daşınmasına çox maraqlıdır. Bu məsələdə bizə dəstək verir. Bu dəstəyin davam edəcəyini düşünürəm. Trump-la bağlı bir təhlükə də görürəm mən. Trump seçki qabağı çıxışlarını bir ifadə işlətmişdi ki, mən bir qədər öncə də dedim, Kırımla bağlı ki, Kırımı hər halda unuda bilər. Çünki Kırım Qarabağın arasında bəzən paralellər. President ola bilər yəni. Yəni, bəli, çox təhlükəli. Əgər o dediyini həyata keçirsə, Kırımı unutsa, Rusiya, Ukraynanın Rusiyanın arxa baxçası hesab etsə, bu bizim üçün çox təhlükəli bir mesaj ola bilər. Ermənilər biraz həvəslənə bilərlər. Amma mən yenə də təkrar edirəm. Amerikanın bölgədəki milli və təhlükəsizlik maraqları Türkiyə və Azərbaycanın strateji tərəfdaşlığı diktə edir. Amerika istəmir ki, Azərbaycan Rusiya və İranın təsir dairəsinə düşsün. Ona görə Cənubi Qafqaz Azərbaycana diqqət ayırmağa məcburiyyətindədir. Düzdür, bu diqqət Dağlıq Qarabağ münaqişəsinin həllinə müsbət təsir etməyəcək, amma hər halda siyasi təmaslar davam edəcək, iqtisadi hərbi əməkdaşlıq mümkündür və ən önəmlisi də yenə təkrar edirəm, Azərbaycan enerji resurslarının Avropa bazarına çatdırılmasına dəstək davam edəcək. Onu da nəzərə almaq lazım, bizim bu məsələdə Rusiyadan təzyiq var. Trump administrasiyası bu təzyiqin neytrallaşdırılması istiqamətində müəyyən addımlar ata bilər. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız politoloq İlxan Şahinoğlu idi. O, Amerika Birləşmiş Ştatlarında yeni seçilən prezidenti müzakirə etdi. Siz bu dəfə vəziyyətə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.